Bərdədə Kür çayında üzən 5 nəfər burulğana düşüb. Oxu az xəbər verir ki, hadisə çayın rayonun Nazirli kəndindən keçən hissəsində qeydə alınıb. Fövqəladə hallar Nazirliyinin kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətindən oxuaza bildirilib ki, çayda batma təhlükəsi ilə üzləşən 4 nefer sudan çıkarılıp 2002-ci il təvəllüdlü Mirağazadə Royal Rafiq oğlunun axtarışları davam etdirilir. Hazırda faktla bağlı araştırma aparılır.